Ben bugün aslında bir işe gelmeyecektim. Yani müxtəlif işlerimle bağlı. Ben de ümumiyyətlə sosial şəbəkə istifadə edemirəm. Özünde biz hiç WhatsApp'ın da istifadə edemirəm. Sadece telefonu istifadə edirəm. Sadece bu mənim təbiyyətimə dəl gəlir. Beşinci gün veriliş efirə gedəndən sonra mən heç zaman YouTube'a baxan deyiləm. Yani, tabii ki, benim de köməkçim var, o işlerle məşğul olan bir xanımdır. Mənə sən gəlib gəlməmişsiniz danışanda. Eldar Bey, sizin haqqınızda sətir altı nələrsə üzr istəyirəm, efirə deyib. Bircə dəqiqə, mən üzr istəyirəm. Üzr istəyirəm. Mən yoldan keçən deyirəm. 30 kitab, 2 elmi monografiya müəllifiyəm. Adları çəkirəm. Respublikanın xalq artisti Yaqub Məmmədov. Respublikanın xalq artisti Zamiq Əliyev. Respublikanın xalq artisti Prəngiz Mütəllimova. Nə deyir? Arxasını deyəcəm. Sonra rejissor Mərahim Fəzəlbəyov, rejissor haqqında kitab yazan yeganə jurnalist mənəm. Əməkdar artistlər, dünyasını dəyişən Fatma xanım Mehrəliyeva. Allah rəhmət eləsin. Kaman ifaçısı Ədalət Vəzirov, Xeyransa Məmmədova, Ulu Öndər Heydər Əliyev, hələ sağlığında yazmışam, qalanlarını demirəm. Vüqar Əhmədin Söz Dünyası adlı elmi monografiyanı və bilgi haqqında elmi monografiyanı müəllifiyəm. Nə deyib adam? Sadəcə olaraq mən danışanda sizin işlətdiyiniz sözlər o sizin tərbiyədən doğan sözlərdir deyirsiniz. Mən heç zaman psixoloji durumu gərgin olan insanların heç zaman səviyyəsinə inməmişəm. Çünki mənim öz səviyyəm var. Mənim bir devizim var. Onu Amil də bilir. Bütün 30 illik mətbu fəaliyyətimdə mənim bir devizim var. Döymə qapımı. Sındırıram dəmir qapımı. Döymə taxta qapımı, sındırıram sənin dəmir qapımı. Nə qədər sakitəmsə, o qədər də bağışlamağı bacarmayan qəddar, inatkar bir insana. Mən sənə görə ağız açacaqdım kimlərə görəsə. Ancaq sənin danışdığın, işlətdiyin o ifadələrə görə, mən bugün səni hüquq mühafizə orqanlarına verə bilərdim, üzr istəyirəm. Bir dəqiqə, mən üzr istəyirəm. Qurumlara işləyənlərdən deyiləm. Çünki mən aliməm, mən belə tərbiyə almışam. Yeri gəlsə bugün bütün hüquq mühafizə orqanlarına mən müraciət edə bilərəm. Ancaq mənim tərbiyəm, mənim atamın, anamın, cavan bacımın, qardaşımın ruhu mənə onu qəti icazə verməz. Və bir də bu kanala olduğum hörmətim və telemekanda ilk addımlarını atan insana şəxsiyyətə olan hörmətimə görə bugün mən sadəcə olaraq sizə bir şans verirəm. Əgər ikinci dəfə belə hallar baş verərsə mən danışanda mızıldamaq, danışmaq, hansısa bir söz mənim tərbiyəmə uyğun olan sözlər yox. İndi əməkdaşlar deyir ki, bir ikisini deyim, deyir, danışanda Alim bəy deyirmişi nə özünü yollursan, niyə belə eləyirsən? Üzr istəyək, bircə dəqiqə. Yəni, bizi yəqin ki, aparışı və kanal rəhbərinin rəsmi icazəsindən sonra biz efirə çıxırıq. Bəli. Mən öz başıma bura gəlmirəm. Düzdürmü? Bugün mən Qobustan rayonunda olmalıydım, Amir bir işlə bağlı. Amma sadəcə olaraq onu görəndən sonra mən bugün bura gəlməli oldum. Mən hər bir insana hörmətim var. Amma mənim ikinci elə bir sifətim var ki, Allah onu heç kimə göstərməsin. Səbir kəsən partlayanda doğma atamı, anamı tanıya bilməyə bilərəm. Dünyasını dəyişən doğmamın belə sağlığında səhvi olsa, onu bağışlamayan insanam. Və bununla da mən üç nöqtəni qoyuram və bu xanıma görə və bu bəyə görə bugün keçirəm. Allah sonrasını saxlasın. Nə olub? O sözlər işlətmişsiniz mi? Mızıldamaq sözü mənim tərbiyəmə uyğun deyil. Barışdın, bir dəqiqə. Verilişdə olub o söhbət, yoxsa verilişdə qıraq olub? Mən danışan ərəfədə siz danışırsınız. Verilişdə olubsa xatırlatma vardır orada. Var, var, deyirlər ki, var. Orada demişsiniz ki, nə özünü yollursa. Bir dəqiqə qırağıda bir dəqiqə. Yolmaq başqa şeydir. Yox, Alim Əli. Və dünən, veriliş 5-ci gün, Elçin bura oğlan gəldi. Düzdür mü? Bu qardaş dedi. Hətta Elçin səni işlə təmin edirdi, evlə təmin edirdi. Bundan artıq nə ilə? Onu da yaradanların biri mən oldum. Amma sənin dediyin müqabilində mən küsə addıma attım. Hansısa bir əski addıma atmadım. Alim əlim. Dedi, üzr istəyirəm. Dedim ki, gedəsən, mən bilirəm. İşləyəsən,
həmin evdə də qalasan. Oğlan nə dedi? Sənə ev də verirəm. Ev də verirəm. Üzür istəyirəm. Sənə, səni işlə də təmin edirəm. Yeri gəlsə çörəyi də verirəm. Onu yaradanların biri, bu bəy bir də mən olmuşam. Ona görə deyirəm ki, insanlığa qarşı, mənə qarşı insanlıq eləyənə insanlıq eləyirəm. Mənə qarşı çaşanı elə aşırdıram ki, o bir də bərpa olunmur. Nə, bu qədər. Yəni, düz deyirlər, indi təsdiqlədilər, deyirlər ki, sən özündə... Hətta qardaş, mən hər bir insanın xəstəliyi var. Mənim də var, açıqlamıram. Amma mən səmkir nümayiş etdirirəm. Bu görə nə deyir? Aha. Yeri gəlmişək, xatırladım Eldar bəyin 8 övladı var. Heç biri, indi mən Hacından da soruşacağım bu barədə, heç biri ona sahib çıxmır. Hətta yoldaşı da, ikinci yoldaşı da onu tərk edib. Və dünən onun vəziyyəti 5-ci günü çox pis oldu. O aralarda işlətdiyi cümlələr olub bəli, alim müəllimə qarşı. 5-ci günü görüşmüşük, reklam arasında bir-birimizdən üzr istəmişik. Mən səndən üzr istəmişəm. Yox, bir-birimizə yaxınlaşdıq. Mən doğmalarımdan üzr istəməmişəm. Yaxınlaşdıq da. Üzr istəyir. Bəli, yaxınlaşdıq, mən də elçinin təklifini sizə dedim. Bir Azərbaycanlı olaraq. Əqidəsi dəyişməyən Azərbaycanlı olaraq. Ərzuman məllim bilir o elçinin məsələ. Elçin kimi idi o? Necə bilmiyordunuz? Oğlan gəlmişdi bura. İş, nə bilim, belə filan. Bəli. Qaçıb çıb gedmədi verilişdən sonra. Nömrəsini verib. Ay, Eldar bəy, siz gedin. Nömrəsini bizə verir. Sizə də təklif edir. Nömrəsini bizə verir. Qaçmadı. O insaniyyət göstərdi. Mədəniyyət göstərdi. Sonra da deyir ki, tamaşaçı, sən o kişini o həddə çatdırırsan ki, təcili yardım gəlir sizə. Mən səni o həddə çatdırmamışam. Mən demişəm, axıra kimi də dediyim, necə ki, o qaynanada, yeri gələndə, kişədə gələndə mənə nələr deyilmədi. Əqidəmi dəyişmədim, dedim, Arif ananı müdafiə edəm. Nəzəşət bağışlamalıdır bu cümlə? Asla. Əsla.